şey nə tər bilirsən, istəyirəm ki, məsələn mənim yoldaşım yoxdur. Dolana bilmirəm. Qaynənəm var idi, o da tələf oldu. Onun pensiyasını alırdım, Şığazada qaza verirdik. İndi də verə bilmirəm. Uşaqlar Rusiyətə gedib, məsələn, biri Rusiyətdədir, o da öz ailəsini dolandırır. O birisi də heç asıl mənim üstümdə yoxdur. Mən ağız üstə işləyə bilmirəm, mənim də belimdə problem var. Ona görə işləyə bilmirəm, elə öyün içində, valla onu da şığa, qaza, deyirəm, onlara yalvarıram ki, şey eləyim, şığın qazınsa da pulunu yerim, qapının ağzıdır. Yoxdur, heç kənddə iş yeri yoxdur. Harada işləyək? Təhsil məktəbimizin düzəlməyini istəyirik ilk öncə. Uşaqlarımızın təhsil almayını istəyirik. Bir dənə belə kurs ayarlanmasını istəyirik. Özümüz evdar qadınlarıq. Məsələn, marketə gedirik, balinsiya gedirik, dil bilmirik, özümüzü idarə edə bilmirik. İstəyirik belə bir kurs açılsın, uşaqlarımız yararlansın, özümüz yararlanaq. Dil öyrənək, uşaqlarımıza təhsil verək. Problemimiz budur ən birinci. Ondan da bax belə nə, heç hökumətdən məsələ bir dövlətdən bir dənə kömək heç nə yoxdur. Sosial yardım istəyirik. Su yayda belə başqa vaxtlar gəlir, yaxşıdır. Yayda olmur. Bir dənə problemimiz 3 ay yayı olmur. Su problemi yaxşıdır. Yəni qış, payız, yaz yaxşıdır. Bir dənə 3 ay yayı olmur. Heç ağaclarımız daha sulaya bilmirik. Paltar yuyan maşını işləmir, bak boş qalır, belə şeylər. Bir qadın olaraq bizim kənddə hal-hazırda indiki problem su problemidir. Bizim kəndimiz bir çox layihələrdə iştirak edib, sonuncu layihədə iştirak edib və qalib gəlib və müəyyən məbləğdə pul vəsaiti ayrılıbdır su probleminin həll olunması üçün. Və bu problem də 2024-cü ilin dekabr ayına qədər inşallah həll yolunu tapacaq. Yəni, hər bir kəndlinin özünə görə öz əkin sahəsi vardır və bu əkin sahəsində böyük təsir edir. Məsələn, pomidordur, məsələn, və s. tərəvəzlər yetişdirməsi üçün su lazım gəlir. Bu da ki, gəlməməsi üçün su gəlməyəndə, yəni, yaradır, əlbəttə ki, yaradır. Evdə uşaqlar var, ailəm var. Məsələ, uşaqlıyam, körpə uşaqlarım var. Əlbəttə ki, yaradır bunların təmizliyi üçün su lazımdır, vacibdir. Qonşulara gedirik. Qonşularda olmayanda, yəni, harada su varsa da, məsələ, bizim kəndimiz böyükdür. Eşidirik ki, məsələ, filan yerdə su var. Məcbur oluruq, yıxşırıq, xarabıyı götürürük. Həmən yerdən gedib su gətiririk. Kimi arabasınla, kimi də maşınınla, kimi maşını var. Ona su qablarını qoyub, gedir. Yəni, bir su problemidir. Bir də ki, bolnis marşrutkası yoxdur. Yalnız müəllimlər üçündür. Səhər müəllimləri gətirir. Günorta saat 2-nin yarısında isə aparır. Ümumiyyətlə, yəni bir neçə marşrut olmalıdır ki, gün ərzində bolnisə, məsələ, cəmatımız bolnisə getməyə görə əziyyət çəkir, məcbur olurlar, marnola gedirlər və yaxud da marşrutla getməli olduqları halda maşınla gedirlər. Öz ciblərindən 15-20 lirə ayırıb büdcələrinə təsir edir və bu da onların çətinliyinə səbəb olur, çətinlik törədir.